Mənistan özünü Abuşa təslim edərsə, bu onun ən böyük səhvi olacaq. Yeni Sabah xəbər verir ki, bunu Rusiyalı politoloq, Milli Müdafiə jurnalının baş redaktoru Igor Korotsyenko öz sosial şəbəkə hesabında yazıb. Nensepelosi ən əsası sərhədin Azərbaycana məxsus olduğunu başa düşməlidir və onun nə də başqasının onu dəyişdirmək cəhdləri nəticə verəcək. Ermənistanın hücuma təhrik etməyə cəhd etsəniz, bilin ki, dəmir yumruq yerindədir. Bura sizin üçün Tayvan deyil. Dərhal cavabınız veriləcək. Karatenko deyib